Salam dəyərli əziz izləyicilərim. Gününüz uğurlu olsun inşallah. Yeni bir gündə sizi salamlayıram. Bu gündə sizə yaşanmamış, möhtəşəm, təzə, təptəzə binalardan, təptəzə mənzillər göstərəcəm. Biz indi gəlmişik. Bu mənzil satılıb, bu harada yerləşib? Sizə deyim, Xarici Dillər Universiteti və Slavyan Universitetinin yanında. Şəhərin ən qəşəng yerində yeni tikilən binadır. Yəni pilot layihədir. 28 may falan hamısı yani bu teritoriyada da belə deyil. 15-ci mərtəbədəyik. Ümumilikdə 18 mərtəbəli binadır. Təzə tikilib, belə qəşəng əzəmətli görünüş zadı var buradan. Evdə təmirinə söz yox. Yəni təmirin mən sizə maraqlı cəhətlərini deyim. Biz bu zalındayıq. Bu zal qəşəng parket vururlar zala. Divar kağızları, dağıtma tavanları, bunu qəşə dağıtıblar. Belə bir dekor qoyurlar. Bax, dəyərli izləyicilər. 75 kvadrat, 1-in 2-yə hidrika. Yəni, xudmani cavan ailələr üçün, xırda ailələr üçün yaxşıdır. Yəni, alıb yaşamaq üçün yaxşıdır. Nəyə görə yaxşıdır? Çünki şəhər bütün əyağın altında, Xəzan balkonu da, pasport stoldan tutmuş, universitetlərə qədər hər şey görsən də. Bax, zalın böyüklüyünə baxanın burada ara kəsim edirlər. Yəni, mətbəxi belə bir importunu kəsirlər də oradan. Bu maraqlı bir şeydir. Bağlandı bura. Məsələn, orada pişir ki, ya, zal adiyyatı yoxdur da, belə deyil. Görünüşü də yaxşıdır. Gəlin, bir yerdə baxaq. Məsələn, burada divanda oturmuşsunuz. Panoramatik, bilirsə, təzə binalarda da şeylər, şüşələr vitrajdır, daxıra kimidir, yarada deyil. Polun üstü bir dənə mənzərəyə baxın. Polunlu vitraj pəncərə. Oturmuşsan burada bir dənə yerlənən kresura baxırsan şəhərə, axşamlar yəkisi. Adam əsəblər sakitləyir. Səsküy də yoxdur. Yəni bir yaxına balkonda yanmış əvəzünüzü sizdən evad pratikə keçirək. Görəm, qəşəng idi. Bu da məktəbdir. Düz, yəni burada tək cavan ailəsiz. 3 yaşında da bir qızınızın məktəbə gedir, yəni 3 sinifə gedir, ya 1 sinifə gedir, bir məktəb buradadır. Çıxdım buradan rahat baxırsan ki, sənin uşağın məktəbləri, düz məktəbin böyüründə. 75 kvadrat. Alın bunu, inşallah yavaş-yavaş xırda-xırda da. Birinci alarsız, çox daha, sonra çox daha, sonra 4. Hamısı belə olur, hamısınız da. Tendensiya belə gedir. Mətbəx də budur görünüşü. Baxın, mənzər yaxşıdır, qəşəngdir. Başqa da yolu yoxdur. Xahiş elə komentdə yazanlar ki, ay, pəncərə yoxdur, o yoxdur. Bir iki otağa düzələndə neynəsin, bu kosmosa pəncərə gətirməyəcək ki, yəni variant yoxdur, da olan budur. Gəlin keçir mətbəxə, real danışaq, real söhbət edin. Mətbəx mebeli yığılır, aspirator, qaz, bunlar qoyulub. Xaldeni yoxdur, çamaşır makinası, paltlar yuyan, onlar yoxdur, almalısınız, yəni alandan sonra inşallah ki. Burada şaxtası da var, dəyərli izləyəcəm. Baxın, yəni burada pişən yemək, burada gelmir evə. Niyə gelmir? Çünki burada tülka qoyurlar da, buradan qalxır hava, gedir şahlıqlar. Bu belə, mətbəxi ilə, zalı ilə mən sizə tanış elədim, təmirində gördünüz. Yəni, orta segmentli, aboylar olsun, paraket olsun, tavan olsun, yaxşıdır, yaxşı təmirdir. Belə bir paltar şkafıda yığılır, gəlin göstərdim. Burada. Özüm dekordur. Dün dekor oxşudur o. Dekor. Dekor da. Bu dekor. Paltar çıxalı dörd baxışdır. Belə bir gəldi, düzgüdür. Burada isə koridordur. Koridordan girdim. Özü deyim sizə ki, liflər, zatlar da sigma, kart sistemi deyə. Kart olmasa qalxa bilmirsən də liflərə. İki dənə də burada bir hamam. Yanında tuvaleti var. Bak, belə bir hamam tuvaleti. Kart fenləri fəqrifə qədər. Özür mən çox yerlərdə görmürəm bunu, maraqlı söhbətdir. Mənim tuvalətin kafe emətlərinin rəngi, sünqası başqa cürdür. Hamamın ki, isə tamam başqa cürdür, siz bir-birini oxşamayın. Bu da yəqin ki, bir rəngin yormasına görə, bilməm ne deyib onu, yəni ki, öz seçimidir də, belə deyil. Bu maraqlı da bir ayrı-ayrı evlərdə səndə, adam o təsir bağışlayır. Belə bir enli holu var, əzizlərim. Burada şikaf yerin olmayıb, çox güman ki, şikafı Allah da özü yığacaq. Yəni ki, bu üç uzaq yerə yığarsın. Damofonu buradadır, girən kimi burada damofonu var. Başqa nəyə var? Başqa yataq otağı var. Yataq otağını keçin görsədim. Yataq otağının balkonu var. Buyurun, gəlin.
kravat koyuldu bura, şanel koyuldu bura mesela, ya da böyle bir şey. Kravatı koyuldu neler, yanına çıkılan açıklayan şıklayan yeri de var. Burada şıklayan olacak. Buradan da mesela çünkü gardırob denemek olar, ya şkafı bura koyabilirsin. Böyle bir de seylemek olar. Gelir, yakışırız. Yer hareketli, özü göz sağlı, necə gözəl hareketlisə. Aboylar, pərdələr, ışıqlar. Hamısı yaxşı, balkona çıxaq, mənzərəni görsə deyək balkonun mənzərəsinə. Qardaş, bir dənə hazır edəcək. Deməli, balkonda o istiliyin kollektorunun haqqısallarını bura qoyublar. Kombi, təptəzə, qaz. Binada qaz var, yaşayış da var, təmir falan edirlər. Kupça hələ verilməyib, amma pilot layihədə çox güman ki, yanvardan sonra hamısına verəcəklər pilotların. Bu baxışıdır, bir başa baxır Xarici Dillər Universitetinin. Slavya Universiteti, pasport sol dediyim gibi görsənir hamısı. 28 may görsənir dəyərli izləyicilərim. Həladır da. Qəşəng, yaşamaq üçün yaxşı seçimdir, normal seçimdir. Bu da balkonudur. Dediğim kimi, bir otağı ikiye düzeldilib, pilotdur, pilot lahiyyədir, söküm yerine tikirlər. Kupça veriləcək, qiymət, qardaş neçə deyirdir? Tamam, 170 bin manata. 155 deyirdir. 150. Bir dənə dəqiqləşdim qiymətini, mən sizə deyəcəm indi. Əziz dəyicilərim, söhbət elədim yəsinə. Dedim, qardaş, konkret qiymət, son qiymətindən də izləyicilərin bilsin. Dedi qardaş, son qiymət, yəni bundan bir manat aşağı düşməyəcəm, 155 min manat son qiymətdir. Yəni 160-a qoyub, gəl bura söhbət edək, 2000 endim, gəl 2 kurdan sonra gəl, 3000 endim söhbət yox. Konkret, 155 min manat son qiymətdir. Evi də gördünüzsə, görsətdim. Əgər 155 min manat varsa, ev də bəyəndinizsə, qiymət söhbəti olmadan götürə bilərsiniz. Qulluğunuza hazıram, nömrəmlə əlaqə saxlayın. Növbəti çəkilişə gedirəm. O da möhtəşəmdir. İzləməyə davam edin. Allah sizi var eləsin.